Dostlar, bura Şəki Xan Sarayının ərazisidir. İcazə ilə buraxırlar maşından əraziyə. Biz də gəldik Şəki Xan Sarayını görməyə. Mən ən son uşaq vaxtı görmüşəm. 12-13 yaşlarımda. Ondan sonra mən gəlməmişəm. Çox qəşəng tarixidir, yerlərdir buralar. Gəlməyənlərə gəlməyə məsləhət verirəm. Dairəvi məbəddir bura, görürsünüz. Burada yəqin ödənişlidir. Girək bir görək nədir buralar belə. Bu məbəddir, dairəvi məbəd. 5-ci, 6-cı əsrlərə aid tarixi əsərdir. Bura Şəki Xan Sarayının kassasıdır. Gedirik indi kassaya bilet almağa. Yanımda 2 nəfər var. Salam eləyik. 2 manatdır qardaş. 2 manatdır adamı. 2 dənə, 3 dənə zəhmət olmasa. 5 nədir? 5 əcə xarici. Bu ağac qırılmışdı. Bax, qırılan buydu. Düşmüşdü bura, bu hissəyə. Yeah.